Nə vaxtsa üzərim ismalarla döşənmiş taxta üzərində uzanan insanlar görmüsünüz? Hətta bəzən yanlarında çəkicilə və var gücü ilə vuran köməkçiləri də olur. Bəs nəyə görə bu ağrıtmır? Yaxud da maraqlanmısınızmı? Niyə hərbi tankların bu cür zəncirləri var? Niyə başqa nəqliyyat vasitələri kimi ancaq təkərləri yoxdur? Bəlkə də bu iki şey bir-birindən əlaqəsiz görünə bilər, lakin bunların hər ikisi təzyiqin xüsusi bir növü ilə izah oluna bilər. Gəlin bu videoda bunun hansı təzyiq olduğuna baxaq. Tərziqi daha yaxşı anlamaq üçün gündəlik həyatda qarşılaşdığımız hadisələrlə bağlı bir neçə hala baxaq. Məsələn, bu mismara çəkicilə vurduqda böyük ehtimalla taxta lövhəni dəşib keçəcək, düzdür? Bəs əgər mismari bu şəkildə yerləşdirsək və çəkicilə eyni qüvvə ilə təsir etsək, taxta lövhəni yenə də dəlib keçə bilər? Əlbəttə yox, dəşə bilməyəcək. Bəs niyə? Deyə bilərsiniz ki, taxtanı dəşə bilmək üçün gərək ucu şiş olan tərəfi aşağıda olsun. Bəs axı niyə? Birəs fikirləşin. Gəlin başqa bir suala baxaq. Pomidoru bıçaq vasitəsi ilə asanlıqla doğraya bilərik. Bəs bunu yenə eyni qüvvə tətbiq etmək ilə barmağımız vasitəsilə edə bilərik? Xeyr, heçün mümkün deyil. Və yenə niyə? Eyni qüvvə tətbiq etməyimizə baxmayaraq niyə pomidoru doğraya bilmirik? Səbəb kimi göstərmək olar ki, bıçaq iti dir. Barmağımız isə bıçaq qədər iti deyil. Deməli, nəyisə kəsmək yaxud da dəlmək üçün istifadə olunan alət çox iti ya da ucu şiş olmalıdır. Bəs niyə? Gəlin bu nümunələrə biraz daha diqqətlə baxaq. Çəkic nümunəsinə götürsək, mismari hansı şəkildə saxladığımızdan aslı olmayaraq, əgər eyni qüvvə ilə misbarlara vursaq, hər iki halda da misbarlar taxta lövhəyə qüvvəli təsir edəcək. Bir şey də qeyd etdim ki, misbarlara eyni qüvvə ilə vursaq, misbarlar da taxtaya eyni qüvvə ilə təsir edəcək. Düzdür? Lakin burada mismanın ucu şiş olduğuna görə, səthin sahəsi çox kiçikdir və nəticədə tətbiq olunan bütün qüvvə kiçik bir nöqtədə cəmlənir. Ancaq burada səthin sahəsi buradakidən nisbətən böyük olduğuna görə, tətbiq olunan qüvvədə böyük sahəyə bölünür və bu böyük sahə üzrə təsir göstərir. Nəticədə, əgər eyni bir nöqtəyə təsir göstərən qüvvələri müqayisə etsək, görərik ki, buradakı qüvvələrin miqdarı əvvəldə nisbətən əhəmiyyətli dərəcədə azalıb, çünki sahə boyunca paylanıb. Buna görə də taxtanı dəlmək bir qədər çətindir. Eyni hal pomidor nümunəsində də baş verir. Bıçaqdan istifadə edərək qüvvə tətbiq etdikdə, tətbiq olunan qüvvə çox kiçik bir sahədə cəmlənir. Çünki bıçaq olduqca itidir və bu da kiçik sahə deməkdir. Ancaq barmağımız bıçaq kimi kəskin olmadığına görə, sahəsi də bıçağınkidən nisbətən çox böyükdür. Ona görə də tətbiq olunan qüvvə daha böyük sahə üzrə paylanır. Nəticədə pomidorun eyni diliminə təsir göstərən qüvvənin miqdarı əvvəllə müqayisədə olduqca kiçikdir. Buradan belə anlaşılır ki, əgər nə isə kəsmək yaxud da dəlmək lazım gələrsə, Onda təkçi qüvvənin miqdarı yox, eləcə də həmin qüvvənin bir nöqtədə cəmlənməsi rol oynayır. Yəni qüvvənin konsentrasiyası əhəmiyyət kəsbedir. Biz buna başqa sözlə təzyiq deyirik. Təzyiq qüvvənin konsentrasiyası kimi başa düşülə bilər. Bəs bunu necə hesablayırıq? Deməli nümunələrdən aydın olduğu kimi biz sadəcə nə qədər qüvvənin verilmiş sahə boyunca paylandığını hesablayırıq. Riyazi cəhətdən təzyiq həmçinin qüvvə bölünsün sahə kimi hesablanır. İndi hər iki nümunədə də alətlər kəskin olduğuna görə səthin sahəsi çox kiçikdir. Buna görə də göstərilən təzyiqin miqdarı böyük olur. Nəticə etibarı ilə alətlər asanlıqla kəsə və ya dəşə bilərlər. Digər tərəfdən eyni qüvvə tətbiq etdiyimizə baxmayaraq, səthin sahəsi böyük olduğuna görə təzyiqin miqdarı nisbətən kiçik olur. Təzyiqin miqdarının kiçik olması da alətlərin kəsə və ya dəşə bilməsini mümkünçüsüz edir. Deməli, nə isə kəsmək yaxud dəymək üçün yüksək təzyiq lazımdır. Təkçi qüvvə yox, eləcə də yüksək təzyiq Qüvvə eyni bir nöqtədə cəmlənməlidir. Belə. İndi gəlin vahidlərə nəzər yetirək. Siccə təzyiqin vahidi nə ola bilər? Videonu dayandırıb bir az fikirləşin. Belə. Qüvvənin vahidi N'dur. Sahənin əsas vahidi isə metr kvadratıdır. Deməli təzyiqin vahidi N/m2 olacaq. Bu bizə hər kvadratmetr sahəyə neçə N qüvvənin təsir göstərdiyini bildirir. N/m2 həmçinin fransız aliminin şərəfinə Pascal adlandırılır. Ancaq indi vahidlərə elə də fikir vermək vacib deyil. Çünki təzik haqqında məsələlərə sonrakı videolarda baxacağıq və orada tam aydın olacaq. Hər nəsə, indi gəlin görək bu konseptdən istifadə edərək suallarımıza cavab tapa bilərikmi? Mismarlarla döşənmiş taxta nümunəsinə gəlsək, adətən baxıb təəccüblənirik ki, çox sayda ucuş şiş mismarlar var. Bəs bu ağrıtmır? Elə məsələ də burasındadır ki, bu qədər çox mismar olduğu üçün ağrıtmır. Məsələn, belə bir taxta üzərində uzansanız, təbii ki, buna təşviq etmirəm. Bunu evdə etməməyiniz məsləhətdir. Çünki təhlükəlişdir. Ancaq əgər bir kimsə mismarla döşənilmiş belə bir taxtanın üzərində uzansa, onda bu taxta onun çəkisini saxlamaqaldır. Yəni onu yuxarı doğru itələməlidir. Lakin burada mismaların sayı çox olduğundan, qüvvə bütün mismar uçları üzrə paylanır. Nəticə etibarı ilə bədənin hər bir hissəsinə təsir edən qüvvənin miqdarı çox kiçik olacaq. Bir sözlə göstərilən təzyiq aşağı olacaq. Bəs əgər mismaların sayı az olsa, ilk baxışdan düşünə bilərsiniz ki, az mismar daha yaxşıdır. Az mismar olsa, o qədər də ağrıtmaz. Çünki əgər az mismar olsaydı, qüvvənin eyni olmasına baxmayaraq, həmin qüvvə bu dəfə daha az mismar üzrə paylanacaqdı. Nəticədə təzyiq də əvvəlkindən artıq olur və daha çox ağrıya səbəb olur. Belə, indi keçək tank məsələsinə. Yaxşı olardı ki, videonu dayandırıb tanklardakı zəncirin səbəbini axtarasınız. İpucu verə bilərəm ki, bu tankların ağırlığından irəli gəlir. Cavabı tapa bildinizmi? Cavab yerə göstərilən təzyiqi azaltmaqdır. Gəlin görək necə. Təkərləri biraz yaxınlaşdırsaq, belə Fərzdəki təkərlərdə heç bir zəncir yoxdur. Bu zaman təkərlərlə yer arasında birbaşa əlaqə olacaqdı, düzdür? Belə olan halda yeni təkərlər yerə dəydikdə əlaqədə olan səthin sahəsi çox kiçik olacaqdı. Nəticədə tankın bütün çəkisi bütün böyük bir qüvvə ilə gördüyünüz bu kiçik nöqtələrdə cəmlənəcəkdi. Eyni ilə mismar nümunəsində olduğu kimi. Bunun nəticəsində tank tərəfindən yerə böyük bir təzyiq göstəriləcəkdi və bu da yerin çökməsinə gətirib çıxaracaqdı. Bir sözlə, əgər təkərlərdə belə zəncirlər olmasaydı, tankın yerin altında ilişib qalması ehtimalıdır. Büro qədər çox olacaqdı və hərəkət etməkdə çətinlik yaranacaqdı. İndi təkərlərə zəncir bağladıqda yaranan situasiyaya nəzər yetirək. Qüvvənin qiyməti eyni qalır, düzdür? Çünki tankın çəkisi dəyişmir. Lakin gəlin səthin sahəsinə baxaq. Əvvəlkinə nəzərən qat-qat böyükdür. Səthin sahəsi böyük olduğuna görə qüvvə bölünür və nəticədə təzyiq azalır. Əsas mahiyyət budur. Videonu bitirməmişdən əvvəl bayaq yadımdan çıxan bir əsas şeyi də qeyd edim. Biz dedik ki, təzyiq qüvvə bölünsü sahədir, düzdür? Ancaq vacib bir məqam odur ki, tətbiq etdiyimiz qüvvə həmişə səthə perpendikulyar yönəlməlidir. Yalnız perpendikulyar olan halda səthə təzyiq göstərmiş olaruq. Təsəvvür edin ki, mismari bu şəkildə çəkicliyirsiniz. Qüvvəni bu şəkildə tətbiq edirsiniz. Belə olan halda nə baş verəcək? Heç bir təzyiq göstərilməyəcək, düzdür? Mismar sadəcə deformasiya olunacaq. Yəni güvənə nə qədər cəmlənməsindən aslı olmayaraq heç bir təzyiq yaranmayacaq. Düzdür? Deməli təzyiq o zaman yaranır ki, tətbiq olunan qüvvə səthin sahəsinə perpendikulyar yönəlsin. Bəzi dərsliklərdə hətta perpendikulyar yönəlmiş qüvvə xüsusi adla adlandırılır. Əgər qüvvə səthə perpendikulyar şəkildə yönəlibsə, bu qüvvəyə adətən itələmə qüvvəsi də deyilir. Ona görə də bəzi dərsliklərdə təzyiq itələmə qüvvəsi bölünsün sahə kimi verilə bilər. Amma narahat olmağa dəyməz. İtələmə qüvvəsi sadəcə səthə perpendikulyar yönəlmiş qüvvədir. Bu qədər. Gəlin görək bu videoda nələri öyrəndik. Öyrəndik ki, tətbiq etdiyimiz qüvvənin nəyisə kəsmək yaxud da dəyişə bilməyi həmin qüvvənin konsentrasiyasından asılıdır və biz buna təzyiq deyirik. Təzyiq isə vahid sahəyə düşən qüvvəni bildirdiyinə görə məs qüvvə bölünsün sahəyə kimi hesablanır. Digər məqam da o oldu ki, təzyiq göstərmək üçün qüvvəmiz hər zaman səthə perpendikulyar olmalıdır. Bunu digər qüvvələrdən fərqləndirmək üçün sadəcə qüvvənin perpendikulyar olmasını demək lazımdır. Bəzən bunu kitablarda itələmə qüvvəsi kimi də adlandırırlar. Bu düsturdan asanlıqla vahidləri təyin edə bilərik. Artıq bizə məlumdur ki, niyə bərk bir kərpicin üzərində yatmaqdansa yumşaq yastıqda yatmaq daha rahatdır.